Hər kəsdən xahişimiz budur ki, xəbərə keçməmişdən öncə videonu like edin və videonu izləyərək fikirlərinizi bildirin. Günün ən son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zingrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın Cəbrayıl və Füzuli rayonlarını işğal etməsinin il dönümüdür. Publikaz xəbər verir ki, işğaldan 27 il ötür. Ərazisi 1050 küm əhalisi isə 60 minə yaxın olan Cəbrayılın işğalı nəticəsində rayona 14 milyon dollardan çox ziyan dəyib. Rayonda 90 kəndi var və hazırda yalnız bir kənd Cocuq Mərcanlı erməni işğalından azad olunub. İşğaldan öncə rayonda 35 uşaq bağçası, 65 orta məktəb, 1 texniki peşə məktəbi, 73 xəstəxana və digər tibb müəssisəsi, 63 mədəniyyət obyekti fəaliyyət göstərib. Cəbrayıldan olan məcburi köçkünlər hazırda ölkənin 58 rayonunda 2000-ə yaxın yaşayış məntəqəsində məskunlaşıb. Erməni silahlı birləşmələri tərəfindən işğal olunmazdan əvvəl rayonun kənd təsərrüfatı əsasən üzümçülük, heyvandarlıq, taxılçılıq, tərəvəzçilik, meyvəçilik, baramaçılıq sahələrindən ibarət olub. Cəbrayıl ərazisindən Bakı-Naxçıvan dəmir yolu, Şirvan-Zəngilan avtomobil yolu keçir. Rayon tarixi memarlıq və dini abidələrlə zəngindir. Cəbrayıl rayonu erməni təcavüzkarlarına qarşı müharibədə 350-dən çox şəhid verib, 91 nəfər əsir və itkin düşüb, 177 nəfər əlil olub. 1993-cü ilin avqustun 23-də erməni hərbi birləşmələri tərəfindən işğal olunan Füzuli rayonunun ümumi sahəsi 139.193 hektar olan rayonun qərb hissəsindən 125.368 hektar ərazi hələ də erməni silahlı birləşmələrinin işğalı altındadır. Füzulinin işğaldan azad olunan ərazisində 13 qəsəbə və 20 kənd var. Rayona məxsus qəsəbələrdən 12-si işğaldan azad olunmuş ərazidə yeni salınıb və məcburi köçkün ailələri müvəqqəti olaraq burada yerləşdirilib. Ötən əsrin 80-ci illərinin sonlarından başlayan erməni təcavüzünə qarşı mübarizədə rayonun minlərlə sakini döyüşüb, yüzlərli insan şəhid olub, yaralanıb, girov və itkin düşüb. Ümumilikdə Füzuli rayonu müharibədə 1100-dən artıq şəhid verib, 1450 rayon sakini əlil olub. Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan və snayper tüfənglərindən də istifadə etməklə sutka ərzində atəşkəs rejimini 37 dəfə pozub. Müdafiə Nazirliyindən sferə aza verilən məlumata görə Ermənistan Respublikası Berd rayonunun Maseskex və Çinari kəndlərində yerləşən mövqələrdən Tovuz rayonunun Ağdam və Koxanəbi kəndlərində Çəmbərək rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqələrdən Gədəbəy rayonunun Samanlı kəndində yerləşən mövqələrimiz atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Yarımcı Ağdam rayonunun Sarıcalı Xocavənd rayonunun Kropatkina Füzuli rayonunun Aşağı Seyid Əhmədli Qorqan, Oradis kəndləri yaxınlığında həmçinin Göranboy, Tərtər və Xocavənd rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqələrdən də ordumuzun mövqələrə atəşə tutulub. Bu gecə Azərbaycanın şimal bölgəsinə qar yağıb. Şahdağ kompleksi hidrometeoroloji və ekoloji tədqiqat elm mərkəzinə yağan qar görənlərin təəccübünə səbəb olub. Təbiət hadisəsinin sosial mediada paylaşılan görüntülərini təqdim edirik. Rusiya Federasiyasının Müdafiə Naziri Ordu Generalı Sergey Şoygu Azərbaycana işgüzar səfər edəcək. Bakuviyə Siriya Novosti istinadən xəbər verir ki, Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd edək ki, Sergey Şoygu Bakı Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun dəvəti ilə avqustun 25-də gələcək. Azərbaycanda bugün koronavirus infeksiyasına 169 yeni yoluxma faktı qeydə alınıb, 151 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Bakuviyəsə verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 3 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 35.274 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 32.993 nəfər müalicə olunaraq sağalıb. 518 nəfər vəfat edib, 1763 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 5.432, bu günə qədərsə ümumilikdə 873.777 test icra olunub.
Məlum olduğu kimi yapın icra katibinin muavini deputat Siyavuş Novruzov, onun həyat yoldaşı Azərbaycanın ombudsmanı Səbinə Əliyeva, Azərbaycan Milli Elmlər Akademiyası prezidenti Ramiz Mehdiyevin nəvəsinin toyunda iştirak etdiklərinə görə cərimələniblər. Sosial şəbəkələrdə isə Milli Məclisin deputatlarının və ombudsmanın cərimələnməsini toxunulmazlıq hüququnun pozulması kimi qiymətləndiriblər. Baku Vez xəbər verir ki, məsələ ilə bağlı vəkil Tural Şükürov Qafqaz İnfoya açıqlama verib. Onun sözlərinə görə deputatların toxunulmazlıq hüququ yalnız məhkəmə qaydasında olan inzibati xətalarla bağlı qüvvədə olur. Konstitusiyamızın 90-cı maddəsinə görə Azərbaycan Respublikası Milli Məclisinin deputatı səlahiyyət müddəti ərzində cinayət başında yaxalama hallarından başqa cinayət məsuliyyətinə cəlb edilə bilməz. Tutula bilməz, onun barəsində məhkəmə qaydasında inzibati tənbih tədbirləri tətbiq edilə bilməz, axtarışa məruz qala bilməz, şəxsi müayinə edilə bilməz. Yəni məhkəmə qaydasında olan inzibati xətalarla bağlı onlar məsuliyyətə cəlb edilə bilməz. Ancaq digər orqanlar da inzibati xətalara baxır və tənbih tədbirləri seçirlər. Məsələn, Ekologiya Nazirliyi, Daxili İşlər Nazirliyi, Mərkəzi Bank, Müvafiq İcra Hakimiyyəti orqanları da inzibati tənbih tədbirləri görə bilərlər. 211-ci maddəyə gəldikdə isə İnzibati Xətalar Məcəlləsində 211.1-ci maddəyə məhkəmə baxır. 211.2 epidemiya əleyhinə rejim, sanitariya, giyena və karantin rejimləri dövründə fərdi qoruyucu vasitələrdən istifadə ilə bağlı müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilən tələblərin pozulmasına, habelə vəzifəli şəxslər və hüquqi şəxslər tərəfindən həmin tələblərin pozulmasının qarşısının alınmaması halına isə məhkəmə baxmır. Deputat bu maddə üzrə toxunulmazlıq hüququndan istifadə edə bilməyəcək. Polis ona 211.1 maddəsi üzrə protokol tərtib edib məhkəməyə işi göndərə bilməz. Artıq orada onun toxunulmazlıq hüququndan istifadə olunacaq. Məhkəmə qaydasında olan tənbihlər bir qədər ağır həbslə nəticələnən xətalar və ya cinayətlər olur. Bu halda müəyyən rəsmiləşdirmə işləri gedir. Prokuror təlimat göndərir, araşdırma aparılır, deputatın mandatı əlindən alınır. Bu ağır proses olduğuna görə Siyavuş Novruzov da məhkəmə qaydasında cərimələnməyib. Onlar yalnız 211.2-ci maddə üzrə cərimələniblər. Tanınmış vəkil Cavad Cavadov da Facebookda məsələyə münasibət bildirib. Azərbaycan Respublikasının insan hüquqları üzrə müvəkkili haqqında Azərbaycan Respublikasının Konstitusiya Qanununun 6.2 maddəsinə əsasən müvəkkil səlahiyyət müddəti ərzində barəsində məhkəmə qaydasında inzibati tənbih tədbirləri tətbiq edilə bilməz. Yəni məhkəmədən kənar inzibati məsuliyyətə cəlb edilə bilər. Həmçinin Konstitusiyasının 90-cı maddəsinə əsasən Milli Məclisin deputatı da yalnız məhkəmə qaydasında inzibati tənbih tətbiqindən azaddır. Bu səbəbdən hər şey qanun çərçivəsindədir. Ombudsman və deputatın məhkəmədən kənar cərimələnməsi qanunidir. Bu şərtlə ki, onlar məcburi olaraq polisə gətirilməsinlər. Daxili İşlər Nazirliyi mətbuat xidmətindən bildirilib ki, həmin şəxslər məhkəməyə çıxarılmayıb. Onlar məhkəmə qaydasında deyil, qanunun polisə verdiyi səlahiyyətlər çərçivəsində inzibati qaydada cərimə olunublar. Ermənistan-Azərbaycan dövlət sərhədinin Tovuz rayonu sahəsində gedən döyüşlər zamanı düşmən hücumunun qarşısını alarkən şəhid olan hərbi qulluqçuların anım mərasimləri keçirilib. Bu barədə Baku Vesə Müdafiə Nazirliyindən məlumat verilib. Müdafiə Nazirinin tapşırığına əsasən Nazirliyin bir qrup hərbi qulluqçusu General-Mayor Polad Həşimov, Polkovnik İlqar Mirzəyev və digər şəhidlərin məzarlarını ziyarət edərək əklib və gül dəstələri qoyub xatirələrini ehtiramla yad edib və onların ailə üzvlərinə Nazirliyin rəhbərliyi adından bir daha başsağlığı çatdırıblar. Müxtəlif bölgələrdə keçirilən anım mərasimlərində şəhidlərin ailə üzvləri, xidmət yoldaşları, yerli icra hakimiyyəti, dövlət strukturları, ictimai təşkilatların nümayəndələri və veteranlar iştirak ediblər. Avqustun 24-nə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi, lakin gecə və səhər bəzi yerlərdə yağış yağacağı gözlənilir. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 17-20, gündüz 23-26, Bakıda gecə 17-19, gündüz 23-25 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 758 mm civə sütunundan 762 mm civə sütununa yüksələcək, nisbi rütubət 70-80% təşkil edəcək. Abşeron çimərliklərində mülayim şimal-qərb küləyi əsəcək. Dəniz suyunun temperaturu Sumqayıt, Novxanı, Pirşağı, Nardaran, Bilgi, Zağulbadı 21-22, Türkan, Hövsan, Sahil, Şıxda isə 22-23 dərəcə isti təşkil edəcək. 24 avqustda Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı, ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi gözlənilir. Gündüz əksər rayonlarda yağıntı tədricən kəsiləcək, mülayim şərq küləyi əsəcək.
Havanın temperaturu gecə 16-19, gündüz 22-26, dağlarda gecə 5-10, gündüz 11-15 dərəcə isti olacaq.